Şərur İnşaat tikinti şirkətinin rəhbəri İsfəndiyar Axundov Milli Məclisin sabiq deputatı Rafael Cəbrayılovun cinayət işində adının zərər çəkmiş şəxslərin siyahısında olmasına münasibət bildirib. Bununla bağlı kütləvi informasiya vasitələrinə açıqlama verən İsfəndiyar Axundov deyib. Start. Gəldi 200 min pul götürdü. Dedi ki, deputatların köhnə rəisi, Milli Məclisin köhnə sədri Oqtay müəllimlə etdikirəm və 1-2 aya verəcəm. Apardı, göstərdi və dedi ki, Novxanı yolunun üstündə tikiri evi. Sonra da gəldi, pulu aldı və getdi. Mən də borc verdim, qaytarmadı və sonra da başladı aldatmağa. Həmin borc hələ illər əvvəl, pulların ölmədiyi və diri olduğu vaxtda verildi. Sadəcə 40 mini qaytardı, 160 min isə qaldı. O zaman hələ dollar qalxmamışdı. Statın sonu. Şərurlu İsfəndiyar Rafael Cəbrayılova inandığı üçün borc verdiyini bildirib. Vallah nə bilim, inandım. Adam var, borca milyon da verir. Verməsən də olmur axı. Baxırdın ki, qəşəng qaystuk, kostyum geyinib və savadlı adamdır. Özünü çox yaxşı, mədəni və tərbiyəli aparırdı. Kostyumu var, papağı var, deyirsən ki, kişidir də, inandım, verdim. Nə biləsən ki, bu belə olacaq deyə Şərurlu İsfəndiyar əlavə edib. Milli Məclisin sabiq sədri, hazırda 45 saylı Abşeron seçki dairəsinin deputatı olan Oqtay Əsədovun köməkçisi Rauf İrzayev bildirib ki, Oqtay Əsədovun Rafael Cəbrayılovla birgə ev tikməsi barədə iddialar yanlışdır. Deyilənlər cəfəngiyatdı deyə o vurğulayıb. Qeyd edək ki, sabiq deputat Rafael Cəbrayılov hazırda həbsdədir. 2005-2019-cu illərdə Azərbaycan Respublikasının Milli Məclisinin 3-cü, 4-cü və 5-ci çağırışları üzrə deputatı olmuş Cəbrayılov Rafael Kamilovunun qanunsuz əməlləri ilə əlaqədar Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə başlamış cinayət işi üzrə istintaq yekunlaşdırılıb. İstintaqla Rafael Cəbrayılovun Azərbaycan Respublikasının Milli Məclisinin deputatı olarkən ayrı-ayrı şəxslərə torpaq sahəsinə mülkiyyət hüquqlarının dövlət qeydiyyatından keçirilməsi barədə çıxarışın alınmasında köməkliyi göstərəcəyi, eləcə də digər məqsədlərlə yalan vədlər verərək cəmi 11 nəfər şəxsin ümumilikdə 2 milyon 571 min manat məbləğində pul vəsaitini dələduzluq yolu ilə ələ keçirməsinə, həmin hərəkətləri ilə də deputatın işgüzar nüfuzunun qorunub saxlanılması ilə əlaqədar dövlətin qanunla qorunan mənafeyinə mühüm zərər vurmasına əsaslı şübhələr müəyyən edilib. İş üzrə toplanmış sübutlar əsasında Rafael Cəbrayılova Cinayət Məcəlləsinin 178.3.2 dələduzluq kütlü miqdarda ziyan vurmaqla törədildikdə və 308.2 vəzifə səlahiyyətlərindən sui-istifadə ağır nəticələrə səbəb olduqda maddələri ilə ittiham elan edilərək məhkəmənin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilib və cinayət işi baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib.